Və sözsüz ki, artikllarda əsas mövzu sayıla bilən isimlərdir. Yenə də yazıda sayılam ki, A və A və N artikılları mütləq sayıla bilən isimlərin qarşısına artılmalıdır. Və keçək bəzi qaydalara. İlk öncə count saymaq deməkdir. Count. Countable sayılan. Noun isim, nouns isimlər. You can put a number in front of a count noun. Bir şey deyim ki, countable sözünü qısaca olaraq count kimi işlədə bilərik. Əslində bu söz səhvdir. Sadəcə belə qısa olsun deyə. You can put a number in front of a count noun. You can make a count noun plural. Əsas qayda. Sayıla bilən ismin qarşısına rəqəm qoya bilərik. Bu deməkdir ki, biz sayıla bilən ismi cəmdə işlədə bilərik. Bu hamıya aydındır məncə. Məsələn, it, bir dənə it. Üç dənə it. Three dogs. Five cats. Beş pişik. 100 dinosaurs. 100 dənə dinozaur. Three people. Üç adam. Four children. Dörd uşaq. People və children bu isimlər sayıla bilməyiz. Cəmdə işlənəndə dəyişir. Bunlar haqqda danışacaq. Və ikinci bir qayda. You can put both a, an, and the in front of a count noun. Bu demək ki, sayıla bilən ismin qarşısında in front of a count noun. In front of a count noun. Biz həm a, həm an, həm də the artikl qoya bilər. Yəni, bütün artikllar da işlənə bilər. I want to have a dog. I want to have a dog. Mən istəyirəm ki, olsun, to have məndə nə isə olmasını bildirən bir şeydir. I want to have a dog. İstəyirəm ki, itim olsun. Fikir verirsə, burada a dog söhbət ondan gəlir ki, istənilən bir it. Yəni, fərqi yox, sadəcə it istəyirəm, belə bir çıxmasın. Ma şəkildəki it isə konkret polis itidir. Bu deməkdir ki, şəkildəki it artıq başqa söhbətdə işlənəcək. Ona görə bunu yada saxlayın. Ümumiyyədə deyirik, I want to have a dog. Deyə bilməzsiniz, I want to have the dog. Deyə bilərsiniz, amma ondan qabaq gələk, o itin, belə demək olarsa, kim olduğunu ya və yaxud itin necə olduğunu təyin eləyəsiniz. Və yaxud, məsələn, bu cümlə təsəvvür edəyim ki, uşaq atasına deyir, Daddy, I want to have a bicycle. Mən, məsələn, velosiped istəyirəm. Uşaq sadəcə deyir ki, mən liboy velosiped al, fərqi yoxdur. Yadıza gəlsə, sayıla bilməyən ismin qarşısında bu artikllar işləmir. Nə də rəqəm işlənə bilər. Və üçüncü qaydaya baxsaq, You must put an article in front of a singular count noun. You must put an article in front of a singular count noun. Bu o demək ki, təkdə olan sayıla bilən ismin qarşısında mütləq artikl işlənməlidir. You use a plural count noun with no article if you mean all or any of that thing. You use a plural count noun with no article if you mean all or any of that thing. Bu demək ki, əgər cəmdə olan sayıla bilən isim varsa, məsələn, 3 it, 5 pişik, 100 dənə dinozaur. Biz əgər onların qarşısında artikl işlətmiriksə, bu demək ki, biz onların ümumi olduğunu bildirmək istəyirik. Yəni, buna konkret bir misal verim. Məsələn, burada dogs sözünü iki dəfə işlətmişəm. Dogs are smart animals. Dogs are smart animals. The dogs used by police are usually big. Fikir verin, əvvəlcə bu cümləyə baxaq, burasına keçməyə. Dogs are smart animals. Smart ağlı deməkdir, animal heyvan və cəmdə işlənməsini bildirir. İtlər ağıllı heyvanlardır. Fikir verirsə, biz itlər sözü sayıla bilən isimdir və cəmdə işlənib, amma qarşında heç bir artikl yoxdur. Bu nə deməkdir? Bu o deməkdir ki, mən ümumi itlərdən danışıram, yəni bütün itləri nəzərdə tuturam, belə demək olarsa. Yəni, it növünü nəzərdə tuturam, heyvan kimi. Ki, itlər, yəni ağıllı heyvanlardır. Amma ikinci cümləyə fikir versək, biz burada deyirik ki, The dogs used by police are usually big. Polislər tərəfindən istifadə olunan itlər, görəsək, polislər tərəfindən istifadə olunan itlər adətən böyük olur. Fikir versək, bu şəkildəki itlər, it
polis idi. Və onlar özü də bilirsiniz ki, belə eşşək boyda olur. Və onların böyük olmasını artıq biz təyin edici xüsusiyyət kimi götürürük və ona görə də the qarşısında mütləq işlətməliyik ki, biz konkret böyük polis itlərindən danışırıq. Ümumi itlərdən yox. You usually use a, an, with a count noun the first time you say or write that noun. Bu deməkdir ki, biz adətən, usually, bu iki artiklı o vaxt işlədirik ki, sözsüz ki, sayıla bilənisindən işlənməlidir, ki, biz həmin əşyanı birinci dəfə deyirik, o əşya haqda birinci dəfə deyirik və yaxud da o əşya haqda birinci dəfə yazırıq. Məsələn, mənə gəlir bu cümlə biraz qəliz gəldi sizə, amma qəliz gəlməsin, çünki bu dərsin birinci hissəsində, əvvəlki videoda, biz konkret bu haqda danışmışıq ki, bu iki artikl o vaxt işlənir ki, biz hər hansı bir isim haqda birinci dəfə deyirik və yaxud biz o isminin ümumi olduğunu bildirmək istəyirik. Amma bundan fərqli olaraq, you use the with count nouns, biz the artiklını sayıla bilən isimlərlə o vaxt işlədirik ki, the second and subsequent times you see the noun in a piece of speech or writing. İkinci və ondan sonraki vaxtlarda biz həmin ismi danışıqda və yazıda görürük. When the listener knows what you're referring to, maybe because there's only one of that thing. Və yaxud hər hansı bir dinləyici sizin nəyi nəzərdə tutduğunuzu bilir. Ola bilər ki, məsələn, həmin əşyadan yer üzündə sadəcə bir dənədir. Məsələn, belə söhbət. Yəni, bu iki halın qarşısında, bu iki hal olanda mütləq the artıqlı işlədirik. Və bilirəm, bu iki cümlə qəliz ola bilər. Ona görə də çox rahat bir misal gətirin, başa düşəsiniz. Məsələn, bu cümləyə baxaq. Do you see a pen behind you? Do you see a pen behind you? Yeah, give me the pen. Kibərsə, a pen, the pen. Fərq nə olur? Fikir verək. Do you see a pen behind you? Burada hər hansı bir adam təsəvvürünü sizdən soruşub. Söz deyirlər ki, arxanda olan qələmi görürsən, arxanda qələm var, belə deyirəm, bilərsən, onu görürsən, yeah, ha, give me the pen, həmin qələmi ver mənə. Fikir verirsə, burada artıq bu qayda buna uyğundur, yəni bu artıqlın işləməsi burada buna uyğundur. Nəyə görə? Çünki biz həmin adam o qələm haqda birinci dəfə danışır, ona görə a pen. Amma ikinci dəfə danışıldığı üçün, məsələn, bu adam burada ikinci dəfə o həmin qələmi qeyd elədiyi üçün artıq the artıqlı işlədir. Və bu slaytda biz danışacaq ki, a və yaxud an, bunların fərqi nədir? Bunların fərqi çox sadədir. Konkret, yəni bilməyimiz lazımdır ki, konkret eyni şeylərdir, amma sadəcə an o vaxt işlənir ki, həmin bu artıqldan sonra gələn söz, sözün birinci hərfi də yox, birinci səsi, sait olsun. Yəni, sait səslərlə başlayan isimlərin qarşısında mütləq bu işlənəcək. Sözü ki, sayıla bilən isimlərin qarşısında. Məsələn, he is a teacher. He is a teacher. O, müəllimdir. Görürsə, t burada samitdir, saitdir. Ona görə bundan istifadə olunur. Və yaxud, she doesn't own a car. Onun maşını yoxdur. I saw a bear at the zoo. I saw, mən gördüm, a bear, ayı, hər hansı bir ayı. At the zoo, zooparkda. The zoo, çünki həmin adam konkret olaraq fakt bir zooparka gedib, yəni bütün zooparklardan söhbət getmir. Amma məsələn, bu cümlədə fikir versə, he is an actor, an actor. An ona görə olur ki, sadəcə aktor sözünün qarşısındakı başlayan səs saitdir. Və yaxud, she did not get an invitation. She did not get, did not bilirsə keçmiş zaman təksib bildirir. She did not get, o almadı an invitation, dəvətnaməni almadı. Versə, i saytdir və ona görə ən işləməlidir. Və yaxud başqa bir şey, I saw, yenə də mən gördüm, an eagle,
Qartal, eagle qartal deməkdir qısac. Eagle qartal deməkdir, yazda saxlayın. I saw an eagle at the zoo. Ki, versə bu cümlələr bir-birinə oxşuyurlar. Bu cümlədə I saw a bear. Zooparkda ayı görmüşəm. Amma burada zooparkda qartal görmüşəm. Eyni cümlədir, sadəcə qartal sözün qarşısında ilk səsi, sait səsi olduğuna görə bundan istifadə olunur. Və bəzi hallarda biz görəcəksiniz ki, hər hansı bir söz verilib və həmin sözün ilk hərfi, səsi yox, ilk hərfi samitdir. Çox adam onu çaşdırır, fikirləşir ki, əgər ilk hərfi samit olanda mütləq bundan istifadə olmalıdır. Amma o səhvdir. Nəyə görə? Çünki biz səsə baxmalıyıq, saitə, samitə yox. Yəni, hərfə baxmalı deyil, səsə baxmalıyıq. Səs deyəndə nəyə nəzər tuturam? Yəni, bu sözü deyəndə biz hour demirik, hour. Biz deyirik hour, hour. Elə bilin ki, H hərfi yoxdur burada, hour. Və hour dediyimizə görə burada mütləq bu artikl istifadə olunacaq. The story of an hour. Görürsə, an hour. Görürsə, I only have an hour for lunch. For lunch. Nahar üçün. Nahar üçün sadəcə yalnız bir saatim var. An hour. Sounds like hour. Hour kimi səslənir. Və yaxud burada fikir versək, Does his name begin with an F? Does his name begin with an F? Onun adı F ilə başlayır. Fikir versək, F sözünün özü samit olduğu, F hərfinin özü samit olduğu halda, yəni sait deyil. Amma biz onu deyərkən F kimi demirik. F, F, belə demirik. Biz orada deyirik F. Yəni, bu səsin oxunuşu F-dir. Azərbaycan əlifbasının öncə belədir. F demirik, yəqin ki. Ona görə də F olduğuna görə E özü saitdir. Ona görə də N-lə işlənməlidir. Üçün cümlə, She has a euro. She has a euro. Bu, euro avrodur. Pul vahidi. She has a euro. Fikirləşsə, bu pul, bu söz saitlə başlayır. Normalda fikirləşə deyə bilərsiniz ki, ən işlənməlidir. Amma yox, nəyə görə? Çünki bu söz deyəndə biz qarşısında y ilə başlayır. Y samitdir. Y hərfi samit olduğuna görə a işlənməlidir.